Dağlıq Qarabağdakı separatçı rejimin lideri Bako Sahakyanın Vaşinqton səfəri bu ayın xoşagəlməz, təəssüf doğuran, həm də həmsədr ölkə olan Amerikaya olan ümidləri puç edən hadisə kimi yadda qaldı. Qondarma rejimi rəhbəri Sahakyanın Amerika Birləşmiş Ştatları Konqresinin binasında separatçı rejimi təbliğ edən və Azərbaycan ərazilərinin işğalına dəstək qazanmaq məqsədi daşıyan tədbirin keçirilməsinə imkan yaradılması, işğala, aqressiv separatizmə, terrorizmə dəstək verilməsi anlamına gəlir. Azərbaycanı tərəfdaş ölkə adlandıran Vaşinqton, separatçıların liderinin konqresdəki görüşlərinə niyə seyirci qalıb? Vaşinqton separatçılara bu qədər nəvaziş göstərirsə, nə əcəb Amerikaya, Cənubi Osetiya, Abxaziya və Donbas separatçılarının liderləri dəvət olunmur? Nə fərqi var ki, keçmiş seçkilərin məkanında separatçılar eyni mərkəzə tabidirlər və həmin mərkəz Vaşinqtonun rəqibidir. Vaşinqton üçün erməni separatçılarının yeri ayrıdır. Sahakyanın Birləşmiş Ştatlara səfərində iki məqsədi var. Birinci məqsəd kongresmenlərlə görüş keçirib ermənipərəst amerikalıların dəstəyini almaq, ikinci məqsəd Amerikada yenə hansısa telemarafonda iştirak edib pul dilənmək və daha sonra həmin pulla işğal altındakı infrastruktur çalışmalarını genişləndirməkdir. Təəssüf ki, Vaşinqton Baku Sahakyana hər iki məqsədinə çatmasına şərait yaradır və bununla Amerika-Azərbaycan münasibətlərinə xələl gətirir. Birləşmiş Ştatlar rəsmi qaydada bildirir ki, Dağlıq Qarabağ adlı bir qurumu tanımır və Azərbaycanın ərazi bütövlüyünə hörmətlə yanaşır və onun bərpasına çalışır. Digər tərəfdən də Dağlıq Qarabağdakı separatçı rejimin rəhbərlərinin ora get-gəlinə şərait yaradır. Amerikaya səfər üçün viza verilməsi proseduru həddən artıq mürəkkəbdir. Donald Trump hakimiyyətə gəldikdən sonra rəsmi Vaşinqton miqrasiya siyasətini daha da sərtləşdirib. Birləşmiş Ştatlara səfər etmək istəyən şəxslər səfirlikdə müsahibədən keçir, özləri haqqda daha ətraflı məlumat verirlər. Amerikaya səfər etmək istəyən şəxsin cinayətkar keçmişi və bugünü, özü haqqda yalan məlumatlar verməsi, millətçi qruplarda və ya terror təşkilatlarında təmsil olunması da araşdırılır. Sadalananların hər biri Baku Sahakyanın Amerikaya səfərinə icazə verilməməsinə əsas verir. Yəni, Baku Sahakyan Azərbaycan torpaqlarının işğalı və dinc əhaliyə qarşı cinayətlərdə terror aksiyalarında iştirak edib. Bəs belə bir keçmişə sahib olan adama necə olur ki, Amerikaya gediş üçün viza verilir? Həmin məlum şəxsə viza verilməsini ABŞ kanunvericiliyinin pozulması ola biləcəyini bildirirlər. Və sözsüz ki, buna cavabı rəsmi Vaşinqton araşdırıb verə bilər. Səfirlik isə Azərbaycan hökumətinin təlimatı əsasında ABŞ Dövlət Departamentinə kəskin etirazını bildirmişdir. Bu məlum şəxsin ABŞ-a gəlişinin qəbul edilməz olduğu, ATƏT-in Minsk qrupunun həmsədri kimi ABŞ-ın üzərinə götürdüyü öhdəliklərə uyğun gəlmədiyi, beynəlxalq hüququn pozuntusu olmaqla Azərbaycan ərazi bütövlüyünə və suverenliyinə qarşı addım kimi qəbul edildiyi bildirilmişdir. Azərbaycan səfirliyi eyni zamanda digər aidiyyəti dövlət qurumlarına, ABŞ dövlət qurumlarında bu barədə etirazını və məlumatlarını bildirmiş və bu istiqamətdə iş aparırlar. Amerika-Azərbaycan şəbəkəsinin həmsədri Bədir Məmmədli isə buna etiraz olaraq keçirdikləri aksiya barədə Real TV-yə məlumat verdi. Biz xəbər tutduq, Vaşinqtonundakı bu diaspora fəalları xəbər tutduqdan sonra biz dərhal həmin kongresin, bildiyimiz ki, kongresimin iki binası var, biz bu həmin tədbir keçirən binanın qarşısına gəldik. Sözsüz ki, biz orada sözümüzü dedik, əlimizdə şallar, çıxışlar elədik. Bir xeyli buradan kongres üzvlərini məlumatlandırdı. Eləcə də bu Amerika ictimaiyyətini, sakinlər burada çox, yəni bu həmin bu kongres şəhərciyində çox insanlar var, Amerika vətəndaşları var, müxtəlif səbəblər üzündən bura gəlirlər və yaxud hər hansı bir tədbirə qatılırlar və nəsə onları məlumatlandırdıq və ermənilər sözsüz ki, onları da bizi gördülər. Nəsə çalışdı ki, biz onun bu, yəni bu keçirdikləri tədbiri bizi neytrallaşdıraq, biraz Azərbaycanın haqq sözünü, onun mövqeyini bu kongresin üzvlərinə, bu ətrafdakılara bildirək. Azərbaycan Xarici İşlər Nazirliyi bu addım Azərbaycanın ərazi bütövlüyünə və suverenliyinə yönələn hərəkət, BMT Təhlükəsizlik Şurası qətnamələrinə uyğun beynəlxalq hüquq normalarının pozulması kimi qiymətləndirir və bunun Azərbaycan-Amerika iki tərəfli sənədlərinə, o cümlədən Birləşmiş Ştatların rəsmi mövqeyinə zidd olduğunu deyir. Amerika Birləşmiş Ştatları tutalım ki, münaqişənin danışıqlar yolu ilə həllinə və gərginliyin azaldılması istiqamətində səylərin vacibliyinə çağırdığı halda digər tərəfdən qeyri qanun əməllərə göz yumurlar. Azərbaycan işğal olunmuş ərazilərinə yaradılmış qondarma rejimin təmsilçisi Amerika Birləşmiş Ştatlarının ərazisində fəaliyyət göstərir. Amerika Birləşmiş Ştatlarının ərazisində qondarma rejimin adına erməni lobbisi tərəfindən maliyyə vəsaiti yığılır. Elə həmin maliyyə vəsaiti hesabına Azərbaycan işğal olunmuş ərazilərinə bu infrastruktur layihələri həyata keçirilir. BMT Təhlükəsizlik Şurasının daimi üzvü olan Amerika təşkilatın Qarabağ münaqişəsinə dair qətnamələrinin yerinə yetirilməsinə xidmət etməlidir. Münaqişənin nizamlanmasında vasitəçilik missiyasını şübhə altına atmamalıdır. Afət Elman qızı, Real.